Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bir neçə il öncə insult keçirən meyxanaçı Ağa Kərimə ağır itki yüz verib. Bir yaz Pravda azı istinadən xəbər verir ki, meyxana ustada Ağa Mirzə Kərimin qardaşının dünyasını dəyişdiyini bildirib. Kərimdən yaşça kiçik idi. Onun səhhəti Kərimdən də ağır idi, şəkər xəstəliyindən əziyyət çəkirdi. Ayağını kəsdilər, böyrəkləri işləmədi, həftədə bir neçə dəfə dializə gedib gəlirdi. Malicənin köməyi olmadı, 10 gün olar ki, rəhmətə gedib. Kərimin sağlıq durumuna gəlincə, sənət dostu onun səhhətində müsbət irəliləyiş olmadığını deyib.